burada 5 müdafiye hattı var. Düşman bizi buradan gözlüyordu. Biz imkan verebilmezdik ki düşmanın gözlediği yerden biz hücuma geçeceğiz. Biz bu istikamette kifayet kadar büyük harbi birleşme saklamıştık. Ki düşmanın harbi güveleri de burada kalsın, başka yere gitmesin. Ve Füzuli'ni azat edenden sonra, Hadrut'u azat edenden sonra, Xocavənd rayonunun böyük hissəsini azad edəndən sonra və Şuşanı azad edəndən sonra təbii ki, biz Ağdam şəhərinə artıq istiqamət götürmüşdük və əmr verilmişdir. Növbəti istiqamət Ağdam və düşmən də bilir və artıq etiraf eləyir ki, əgər onlar torpaqlarımızın azad edilməsi ilə bağlı mənim şərtlərimi qəbul etməsəydilər, məhv olacaqlar burada. Çünkü biz Ağdam'a gelirdik. Müharibənin bütün sirlerini açmak hele ki tezdir. Bak gelecek. Çok maraqlı meseleler üzə çıkacak. Ancak bugün tam yani rahat diyebilirim ki Ağdam əməliyyatı planlaştırılırdı. Biz Ağdam'ı onsuz da alacaktık. Ama itkiler olacaktı. Öyle de böyük sayda.